Konfransda giriş sözü ilə çıxış edən Daxili İşlər Nazirliyinin Baş İctimai Təhlükəsizlik İdarəsinin rəis müavini Hikmət Eyvazov, ölkəmizin dini və milli tolerantlıq baxımından qonşu dövlətlər arasında liderlik etdiyini dedi. Bildirdi ki, ölkəmizdə digər dinlərin daşıyıcısı olan xeyli sayda millətlər yaşayır və bu istiqamətdə ümummilli lider Heydər Əliyevin müstəsna xidmətləri olub. Hazırda ölkə başçısı İlham Əliyevin milli mənəvi dəyərlərimizin, dinimizin inkişafı üçün həyata keçirdiyi dövlət tədbirləri də buna sübutdur. Azərbaycanda bütün dinlərə və digər millətlərə mənsub olan toplumlara tarixən tolerant münasibət bəslənilib. Bu, Azərbaycanın milli mədəni, mənəvi dəyərləri, tarixi ənənələri ilə bağlı olan məsələdir. Müxtəlif icmalar və ayrı-ayrı şəxslər tərəfindən dini ayrı-seçkilik, ədavətin salınması və dözümsüzlük ideyalarının yayılmasının yol verilməzliyini vurğulayan Natiq, belə halların qarşısının alınması məqsədi ilə Daxili İşlər Nazirliyi tərəfindən görülən işlərin daim diqqət mərkəzində saxlanıldığını diqqətə çatdırdı. Astara polis şöbəsinin rəisi Adil Həsənov çıxışında rayon ərazisində hər bir şəxsin konstitusion hüquq və azadlıqlarının, o cümlədən dini etiqad və əqidə azadlığının tam təmin olunduğunu vurğulayaraq, qanunvericilik aktlarının tələblərini pozanlara qarşı ciddi mübarizə tədbirlərinin aparılması ilə bağlı məlumat verib. Pərvanə Əliyeva, Elviz Nəsirli, Astara.